Kənan xanım ilə dedi. Sizin xanımdan verdilər balaca, onu qaytarasınız bizə. Hər şey ki, qaçıq, zibirlərin dəmizə olursunuz. Gəl, gəl, orada örgə edəcəm səni çəkməyə. Hacanı bə? Orada. Hoş gördük sizleri, əziz əmvətənlərim. Uzun illərdir ki, müstəqillik tariximizin şanlı səhifələrindən birinə dönmüş. Gözəl günlər sırasında bir bayram günü də özünə yer almışdır. Bu, əlbəttə ki, xalqımızın yaddaşının zirvəsində dayanan 15 iyun Milli Qurtuluş günüdür. Milli dövlətçilik, milli bayramımızdır, Milli Qurtuluş günü. Əbədi yaşar, ümummilli liderimiz Heydər Əliyev siyasətinin təzahürü, Heydər Əliyev böyüklüyünün təntənəsi və ən əziz bayramımızdır Milli Qurtuluş günü. Məhz onun böyüklüyü uzaq görən siyasətin nəticəsində xalqımızın qanı bahasını əldə etdiyi müstəqilliyinin qorunduğu, millətin vətəndaş müharibəsi qırğından xilası, dövlətimizin gələcək nəsillərə əmanət elədiyi tarixi gündür Milli Qurtuluş günü. Elə bu möhtəşəm gün, gözəl bayram münasibəti ilə sizləri səmimi qəlbdən təbrik edir. 15 iyun Milli Qurtuluş günəsi olunmuş bayram konsertinə başlayırıq. Təbrik üçün sözü rayon icra hakimiyyətinin başçısının mavini Gültəkin xanım Sadıqovaya verdik. Gürültülü alqışlarınızla. Və hörmətli tədbir iştirakçılar. Bugün 15 iyun Milli Qurtuluş günüdür. Mən inanıram ki, bura toplaşan hər kəs bu günün mahiyyətini dərk edir və qürurunu yaşayır. Tarixə nəzər salsa, 1993-cü il uzaq keçmiş deyil. Doğrudan da 1993-cü ildə Azərbaycanı vətəndaş qarşı durması təhlükəsi gözləyir. Azərbaycanı parçalanmaq, müstəqilliyini itirmək təhlükəsi gözləyirdi. Azərbaycan müharibə kimi ağır bir sınavla üz-üzə durmuşdur. Belə bir dövrdə xalqın güclü liderə uzaq görən bir siyasətçiyə ehtiyacı var idi. Məhz ulu öndərimiz Heydər Əliyev xalqın
istəyi təkidi ilə hakimiyyətə qayıtdı və sadaladığı bütün bu bəlalardan Azərbaycanı xilas etdi. Bax, budur Milli Qurtuluş günü. 20 ildir ki, biz bu günü qeyd edirik. Və ulu öndərimiz Heydər Əliyev ilk olaraq atəşkəsə nail oldu, müharibəyə son qoyuldu. Çətinliklər bahasına olsa da, ulu öndərimiz Azərbaycanın hegemon dövlətlərin arasında beynəlxalq, siyasi, müstəvidə, arenada tanıtmağı bacardı. Və sütunlarını milli mənəvi dəyərlərimiz təşkil edən, eyni zamanda tolerant, müasir, demokratik, güclü bir Azərbaycan yaratdı Heydər Əliyev. Və biz bugün fəxr edirik ki, belə bir güclü Azərbaycanın güclü lideri var. Əziz Neftçalarlar, bugün mən Neftçalar rayon icra hakimiyyətinin başçısı cənab İsmail Vəliyevin adından hamınızı ürəkdən təbrik edir. Sizlərə can sağlığı, işlərinizdə uğurlar arzu edirəm. Bayramınız mübarək. Təşəkkür edirik Gültəkin xanım, gözəl fikirlərinizə görə. Sizlere güzel bir duyu teklif ederek okuyorlar. Dürdane Eleşkara varı.
bayramımızı tebrik edir. Alkışlarınız gelsin güzel mühendilerimize. İndi isə hamımızın sevimlisi, tanıdım sən iki müsabiqəsinin finalçısı, qarmon ifaçısı, balaca istedadımız Kənan Cəfərova dəvət eləmək səhsəniyə alqışlarınızla.
Heydər Əliyev bizim dahi müasirimizdir. Bu faktın özü hər bir Azərbaycanlı üçün qürur və iftixar mənbəyidir. 1991-ci il oktyabrında Respublikamız müstəqilliyə əldə etdikdən sonra ölkədə daxili vəziyyət gərginləşdi. Hakimiyyət böhranı özünü göstərdi. İctimaiyyatın bütün sahələrində isə xaos yarandı. Orduda da vəziyyət ağırlaşdı. Fərarilik artdı. Erməni işğalı gündən günə gücləndi. Gənc Respublikada rəhbərliyə yiyələnmək üçün ayrı-ayrı şəxslər və qruplar arasında mübarizə gedirdi. 1993-cü ilin yayında ölkədə vətəndaş müharibəsi təhlükəsi yarandı. Vətənin belə ağır günündə xalq Naxçıvandan öz böyük oğlu Heydər Əliyevi Bakıya dəvət etdi. O xalqın səsinə səs verərək iyunun 9-unda Bakıya gəldi. Heydər Əliyev az zamanda ölkədə vətəndaş müharibəsinin qarşısını ala bildi. 1993-cü il iyunun 15-ində o Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə 15 iyun tariximizə milli qurtuluş günü kimi daxil oldu. Xalqın tələbi ilə parlament 1997-ci ildə iyununda bu günü bayram elan etdi. Yurdum, vətənim, şöhrətim andım. Bir vaxt ki sənin eşqinə yandım. Bildim ki nədir istəyim, arzum. Sevdim səni. Mən qibləmi tapdım. Bildim ki nədir mayəsi hər qüdrətin əzmin. Bildim ki vətən naminə ölmək nə asanmış. Sənin eşqinlə öyünmək və öyülmək nə deməkdir? Sənin uğrunda da ölmək nə deməkdir? Xalq sevdi məni, ey mənim öz şöhrətim, andım. Sevdim və sevildim. Bu böyük sevgini yalnız hər gün daha çox mən səni sevməklə qazandım. Növbəti nəğmə payını ifa etmək üçün gözəl bir xanım müğənnini dəvət eləmək istəyirəm səhnəyə. Alqışlarınızla Sara Hüseynova. Thank you.
sağ olun, bayramınız mübarek olsun. İndi sizlere güzel bir rəqs təqdim edirik. Alqışlarınızla 3 saylı Baxça Körpələr evinin balaca fidanlarını dəvət edirəm səhnəyə. Thank you.
cömertti. En büyük bəxtiyarlıqdır müstəqillik. Azadlıq səadəti. Xalqımız bu yolu illərlə gözləmiş. Mübarizə aparmış. Bu yolda millərlə şəhid vermişdi. Azadlığı, müstəqilliyi əldə etmək nə qədər çətindirsə, onu qoruyub saxlamaq bir o qədər mürəkkəb və ağır məsələdir, dedi ulu öndər. Və qüdrətli, möhkəm dövlət qurmaq üçün əlindən gələni əsirgəmədi o böyük duha. Vətənli, xalqını sevən, həmin ağırlı günlərin dəhşətlərini yaşayan, hadisələri gözləri ilə görən insanlar üçün 15 iyun əsil qurtuluş tarixidir. Azərbaycanda ölüm-dirim mübarizəsinin tarixidir. Bu tarixi yaradan isə yenə də Respublikamızın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan Heydər Əliyev böyüklüyüdür. Zamandan zamana gələcək səsi, bir qaya səngəri daş qalasıdır. O mənim xalqımın baş sərkərdəsi. Ana balaş mı qucaqlaşdılar Heydər xalq deyəndə, xalq Heydər dedi. Sen oldun, sen oldun, ama yerin sen oldun. Her yandan ellerin
koyacağım. Yeter ki abi. Şenbir mahnıyla tedbirimiz devam ediyor. Okuyor Elşen Hüseynov. Dəyişir, yenilənir, abadlaşır. Artıq doğma Neftçalamızda da hamımız bu canlanmanın şahidiyik. Ulu Öndər deyirdi, harada tikinti varsa, orada inkişaf var. Bugün rayon rəhbərliyinin gərgin əməyi sayəsində Neftçalanın böyüyüb gözəlləşməsi üçün böyük işlər gedir. Hər tərəfdə görülən təmir tikinti, bərpa, abadlıq işləri gələcək Neftçalanın abad və gözəl olacağından xəbər verir. Gördüyünüz kimi bir vaxtlar durğun dövrünü yaşayan Hüseyin Zavid adına bu istirahət parkı da artıq durmadan yenilənir. Burada əhalinin mədəni istirahəti üçün yaradılan şərait, bu amfiteatrın təşkili, yenilənməsi, gəzlərin və yeniyetmələrin avusta vaxtlarının səmərəli istifadəsi üçün yaradılan mini futbol meydançası, uşaqların oyun əyləncə yerləri, yeniləncəklərin qurulması, əlbəttə ki, rayonda gedən abadlıq işlərinin bir parçasıdır. Bu onu göstərir ki, Azərbaycan bugün cənab İlham Əliyevin rəhbərliyi altında aydın bir yolla öz parlaq sabahlarına doğru addımlayır. Bəli, bu Heydər Əliyev yoludur. Növbəti nəğmə payını sizlərə Dürdanə Ələkbərova təqdim edəcək. Alqışlarınızla.